Məsələnin üç tərəfi var. Birincisi dini tərbiyə, ikinci dini təhsil və üçüncü dini tədris. Problem bilirsiniz nədən ibarətdir? Heç kimə biz dini tərbiyə verə bilmərik. Hər bir uşağa dini tərbiyəni onun valideyni verməlidir. Biz bir mənalı şəkildə deyə bilmərik ki, siz mütləq şəkildə gəlin, biz sizə dini tərbiyə verək. Bəzilər deyir ki, qanunvericilik aktlarına ziddir. Xeyr, burada da yanaşma yanlışdır. Çünki 1995-ci də qəbul edilmiş konstitusiyamızda, 2009-cu də qəbul edilmiş təhsil haqqında qanunda, 2011-ci də qəbul edilmiş orta məktəblərin nümunəvi zənanəməsində və digər belə deyək ki, qanunvericilik aktlarında burada məsələ nə göstərilir? Din dövlətdən ayrıdır. Məsələni hər kəs yanlış başa düşüb. O demək deyil ki, bir-birinin işinə qarışmamaq kimi öhdəlikləri var. Amma Konstitusiyanın 18-ci maddəsinin 3-cü bəndində deyir ki, biz eyni zamanda təhsil haqqında qanunda da biz şəxsiyyət yetişdirməliyik. Şəxsiyyət necə yetişir? Cəmiyyətdə qarşılaşdığı hər bir şeyin minimum tələblərini mənimsəməlidir. Yəni, söhbət ondan gedir ki, biz onlara minimum dini bacarıqları və bilikləri verməliyik. Amma hər hansı bir xurafat, hər hansı bir təsnifat olmadan. Amma biz nəyi verməliyik? Əlbəttə, dini təhsilin verilməsi çox ciddi bir rezonans doğurdu. Dini dərs deyəndə hər kəs elə başa düşdü ki, orta təhsil məşqindən təhsil alan şagirdlərə biz namaz qılmağı, oruç tutmağı... İslam mı, Xristiyan mı yoxsa? Bilirsiniz, orada dinlər haqqında məlumat veriləcək və dini əxlaq öyrədiləcək. Çünki etiraf edək ki, son dövrlər ərzində informasiyanın bolluğu bizim şagirdlərimiz arasında aqressiv münasibətin müəyyən anlarda əxlaq pozuntusunu kütləviləşdirib. Biz onlara izah etmək istəyirik ki, normal insan əslində necə olmalıdır, əxlaqlı insan, bu necə olmalıdır? Yenə də deyirəm, bunu dinlər nə deyir? Bu tarixdən 2000 il ərzində, yəni təkcə İslam dininin 1400 illik tarixi var. Bundan əvvəl Xristianlıq var və digər dinlər var ki, tarix boyu kamil insan, yəni söhbət kamil insan dediyəndə gündə 5 dəfə namaz qılan, Quran oxuyan və yaxud da ki, ibadət edən nəzərə tutulmur. Yəni, böyüyə kiçiyə hörmət edən, bu və ya digər vərdişlərə yiyələnən, bu və ya digər insanların haqqına girməyən insanlar nəzərə tuturur. Yəni, əslində din nədir? Din qanunların, yəni müasir cinayət məcəlləsinin, konstitusiyanın ilkin variantıdır. Yəni, siz necə ki, belə deyək ki, kimisə hüququnu pozduğunuza görə qanunvericilik qarşısında məsuliyyət daşıyırsınızsa, eyni zamanda bunun dini tərəfləri var. Amma bizdə problem nədir? Bu dərsi apara biləcək, bizdə kadrlar yoxdur. Yəni, etiraf edək ki, bugün bizim orta təhsil məktəblərimizdə təkcə dünyəvi fənləri, yəni tarix, coğrafiya, ingilis dili, riyaziyyatı deyə bilən normal müəllimlərimiz yoxdur. Və onlarda problem nə vaxt çıxacaq? Siz dərsi deyəndə, dərsi deyən şəxs hər hansı bir dini məzhəbin, dini cərəyan nümayəndəsi olacaqmı, olmayacaqmı? Onsuz da 2008-ci ildən bugünə qədər, yəni ölkəmizdə 11 ildir ki, həyat bilgisi dərsi keçirilir. Yəni, 1-ci sinifdən 11-ci sinifə qədər həyat bilgisində minimum 3 paraqraf məhz dinlərə ayrılıb. Orada dinlərin tarixi, əxlaq normaları, bu haqqında məlumatlar var. Yəni, heç bir halda orta təhsil məktəblərində din dərsinin ayrıca fənn olaraq keçirilməsi nəzərə tutulmur. Sadəcə olaraq, 5-ci, 9-cu sinifdə indiyənə qədər olan həyat bilgisindəki paraqrafların həcmi genişlənəcək və müəyyən təkmilləşdirmə işləri aparılacaq. Və burada təbii ki, din deyəndə təkcə biz İslam dinini nəzərə tutmamalıyıq. Çünki səmavi dinlər, digər dinlər də var, Xristianlıq olsun, Yahudilərin dini olsun və bunlar olmalıdır. Və yaxud da ki, hətta ateizmin özü belə kitablarda olacaq. Yəni, burada təbliğatdan söhbət getmir. Olacaq mı? Əlbəttə ki, olacaq. Bəli, mütləq şəkildə olacaq. Yəni, təhsil haqqında qanuna görə, biz şagirdlərə seçim hüququ veririk və şəxsiyyət kimi yetişdirəndə onlara seçim veririk ki, sizin təkcə seçiminiz bu deyil, digərlər də var. Hansı sizə uyğundursa, siz gələcəkdə onun üzrə məlumatlanın. Bu da bilirsiniz nəyə gəlib çıxarda bilər. Çünki bir çox hallarda Suriyada, İraqda, Əfqanistanda gedən hadisələrə kimsə dini radikalizmə gedib qoşulur. Biz ayələr və surələr barədə məlumat verməyəcəyik. Biz ilkin məlumat verəcəyik ki, əslində doğru mənbə budur. Siz hansısa müəlliflərin və mütəxəssislərin belə deyək ki, cəryanına xidmət edən kitabları oxumayın.